qələmi ilə qurtaraq. 958-dən böyük olan bütün 3 rəqəmli ədədlərin cəmini tapın. Baxın, 958-dən böyük sonu 2 ilə qurtaran ilk ədədimiz hansıdır? 62, 58-dən sonra 60 gəlir. 62, sonra 972. 982. 980. 992. Da yox. Çünki 3 rəqəmi deyil. 3 rəqəmi deyil. 2 yaza bilərəm. Xeyr. Niyə? 3 rəqəmi deyil. 3 rəqəmi deyil. Bu 4 rəqəmi. Ay, son. Bu 4 rəqəmi. Ona görə bol. Fakat bizə çox sadə deyil. Bunları toplayın. Çox olsun. Toplayaram. Nə var ki burada? Gəlin təklikləri toplayın. Hamısını təklik. 8. 2, 4, 6, 8. 8. 8. Yüzlükləri toplayıram. Üzlükləri. Onluqları toplayıram. 6 üstü də 7. 13. 13 üstü də 8. 21. 30.